vaxtından əvvəl pensiyaya çıxmaq mümkün olacaq. Belə ki, yaşlananda alacağı pensiyanı işlədiyi dövrdə ödədiyi vergi vasitəsilə yığan vətəndaş bu pensiyasını daha tez lazımi limitə çatmadan da ala bilər. Yəni, vaxtından əvvəl də yaşa görə pensiya almaq olar. Milli Məclisin büdcə müzakirələrində edilmiş bu təklifin təfərrüatlarından danışacağıq. Azərbaycanda insanlar vaxtından əvvəl pensiya ala bilər. Bu yığılmış pensiya kapitalından pensiya yaşına çatmadan istifadənin mümkünlüyü haqqında təklif qəbul ediləcəyi təqdirdə mümkün ola bilər. Millət vəkili Vüqar Bayramov vaxtından əvvəl pensiya kapitalından istifadə hallarının əvvəlcədən istifadə olunması ilə bağlı bir çox ölkələrdə qanun layihələrinin mövcud olduğunu deyir. Millət vəkili deyir ki, bu təklifin qəbul ediləcəyi təqdirdə ölkədə pensiya kapitalına maraq artar, pensiya kapitalından daha səmərəli istifadəyə imkan yaranar. Azərbaycanda pensiyaya çıxmaq üçün tələb olunan minimum pensiya kapitalı minimum pensiyanın 144 mislinə, yəni 12 illik həddinə bərabər olur. Milli Məclisin büdcə müzakirələrində edilən təklifin digər məqamına görə tez pensiyaya çıxmaq istəyən vətəndaşın pensiya kapitalının həcminin 144-də deyil, fərqli rəqəmə bölünməsi sayəsində mümkün ola bilər. Hazırda Azərbaycanda kişilər 65 yaşda, qadınlarsa 62 yaş 6 ayda pensiyaya çıxır.